Vaxtınız xeyir olsun, dəyərli dostlarımız. Bizim həyətimizdən hər kəsi salamlayıram. Bugün də bizim həyətimiz çox maraqlı olacaq. Maraqlı dostlarımız var, onlar qonaq gəldilər və istəyirlər ki, onları artıq çağırım. Səbirsizliklə gözləyirlər. İlk qonağımız Mələkdir. Mələk qızımız, buyur gəl, xoş gəlmişsən. Mələyin 6 yaşı var dostlar, o yarpaq dolmasını çox sevir, sevə-sevə yiyir. Buyur, əyləş. İkinci qonağımız isə Nərmindir. Nərmin, gəl. Nərminin 4 yaşı var, onun balaca olmasına baxmayın. O bizim üçün çoxlu şeirlər öyrənib, nələr-nələr öyrənib. Ən çox sevdiyi oyuncağı isə ayıdır, onu dediyim. Növbəti qonağımız, gəl, Ayşə qızımız. 7 yaşı var Ayşənin, buyur, gəl. Xoş gəlmişsən dostum, sən də buyur, əyləş. Ayşə isə rəsim çəkməyi çox sevir. Və növbəti və bizim verilişimizin xüsusi qonağı Aminadır. Amina, buyur, gəl. Aminanın 10 yaşı var, o rəqs etməyi çox sevir bununla yanaşı, həm də kitab oxumağı çox sevir. Xoş gəldin Amina, gəl. Necəsən? Yaxşıyam. Xoş gəlmişsən sən bizim verilişimizə, çox gözəl qeymin var, özün də çox gözəlsən. Bir belə fırlan səni dostlarımız, görsünlər necə gözəl qeymini bu qızımız və gözəl rəqsləri ilə bugün sizi sevindirəcək, onu da biləsiniz. Amina, danış görüm sənin müəllimin kimdir, neçə ildir rəqsə gedirsə, məlumat ver bizə. Mənim müəllimin adı İlham Kərimlidir və o mənə çoxlu rəqslər öyrədir. Ən sevdiyim rəqs milli rəqsimizdir, Azərbaycan rəqsimiz. Ona görə də elə ilk olaraq istəyirsən milli rəqs eləyəsən. Bəli. Afərin sənə. Qızımız rəqs eləsin, biz də səninlə birgə orada rəqs eləyək, daha sonra yenə söhbət eləyərik. Yaxşı, razılaşdıq. O zaman musiqimiz gəlsin. Afərin, alqışlayırıq dostlar, ürəkdən alqışlayın, görün qızımız necə gözəl rəqs elədi. Dostum, sən neçə ildir rəqslə məşğulsan? Mən uşaqlığımdan bəri rəqsə gedirdim, indi isə biraz fasilə verdim, sonra təzəndən rəqsə getməyə başladım. Niyə fasilə verdin deyim mənə? Müəllimim, doğrusunu deyim. Dərslərinlə çatdırmırdın? Çatdırmırdım, düzünü. Dərslərinlə çatdırmırdın? Çatdırmırdım deyə ən birinci gedə bilmədim. Biraz fasilə verdin, daha sonra yenidən gördün, yox, bu sevgi ilə artıq barışa bilmirsən. Rəqsə sevgin çox böyük, də?
Qızımız, dostlar, özünüz də hiss eləyirdiniz ki, rəqsi necə yaşaya-yaşaya rəqs eləyir. Yəni, bu mahnıya, bu elə bir rəqsi çox sevirsən. Bu, səninə hiss olunur rəqs eləyərkən, düzdür? Sevə-sevə məşğul olursun. Yoxsa valideynlərin deyib səni rəqsə qoyaq get. Yoxsa özündə maraq var idi? Özündə maraq var idi. Maraq var idi. Dostum, o zaman, bax, səni göndərək rəqs üçün, növbəti rəqs üçün geyimini dəyiş gəl, hə? Sonra gəl, əyləşək, səninlə şeirlər soruşacam elə səninlə. Elə bilmək ki, tək rəqs də qutardı. Yaxşı, şeir öyrənmirsən? Rus dilində olar. Olar, niyə olmur dostum, olar. Növbəti rəqsinə hazırlaş, gəl, yaxşı gözləyirik. Yola saldıq qızımızı, növbəti rəqsinə hazırlaşıb gələcək. Bu qızlarımızı görürsünüz dostlar. Bax, bu uşaqlar bugün bizim üçün şeirlər öyrəniblər. Hətta bax, bu qızımız ki var orada, yanıltmac söyləyəcək, gördünüz bax ekranda da. Yaxınlaşım ilki olaraq Mələyə. Mələk, sən dedin ki, yanıltmac söyləyəcəksin, düzdür? Buyur, mikrofonu götür, özün danış. Hansı yanıltmacdır? Deyə görün, baxaq, necə sürətli sən deyəcəksən. Cücüləri cücələr tapışırdılar cücülər. Cücüləri bircə-bircə aşırdılar cücülər. Keçilər keçirdilər, küçədən keçirdilər. Keçi qaçdı küçəyə, keçilərin keçiyi. Keçi dedi küçəyə. Aferin sənə. Tapmaca necə, bilirsən mələk? Bilirsən? Deyin, biz tapaq. Bir balaca mil daşı yandırar dağdaş. Kim bilir açmasını? Hə, Ayşə və Nərmin? İstiyor. Bax, deyirəm, qızımız deyir deyirsə, ver mikrofonu. Hansıdır cavab, açması nədir? İstiyor. Düz dedi. Aferin. Nərmin, sən baxçaya gedirsən. Mikrofonu danış, qızım. Baxçaya gedirsən. Hə. Hə, nələr öyrənmirsən baxçada? Şiirlər. Şiirlər. Birini söylə bizim üçün. Döşündə ağı gələn fil, xoş qalın sən dizək, yolkamıza qar yələr, gələnək ələ. Alqışlayırıq qızımızı, aferin, aferin. Sən saymağı da öyrənmirsən baxçada. Öyrənməmsən, ancaq şiirlər öyrənmirsən. Dostlar, bizim elə əməkdaşlarımız da Yevlaqda yerləşən iki saylı baxçada çəkiliş ediblər. Bu baxçada balaca qızlar şiir yarışması təşkil ediblər. Baxaq görüm, onlar hansı daha yaxşı şiir söyləməyi bacarıblar. Saatlar 9:00-ı göstərir. Artıq məktəbə qədər təbii müəssisələrində yeni bir iş günü başlayır. Valideynlər yavaş-yavaş uşaqları baxçaya gətirir. Burada balacaların istirahəti üçün hər cür şərait yaradılır. Yemək otağı, əyləncə və yataq otağı. İstirahət zamanı gəldikdə məktəbə qədər hazırlıq qrupunun uşaqları bir-biri ilə şiir yarışı keçirirlər. İndi baxaq görək bu qızlar öz aralarında keçirdiyi yarışda hansı yaxşı şiir söyləyəcək. Uşaqlar, gəl bir-birimizə şiir deyək. Görək kim yaxşı şiir deyək. Uşaqlar, birinci mən deyəcəm. Zeynəb, səndən sonra mən deyəcəm. Yurdumdur Azərbaycan, qoluyam, qanadıyam. O mənim doğmanam, mən onun evladıyam. Hey, hörmətli müəllim, hər könüldə yerim var. Hər kətdə, hər şəhərdə sənin meyvələrin var. Əkdiyin ağaçların gülüb, çiçəyin olmaz. Dünyada sənin kimi vallı baban tapılmaz. Nətər dedim, xoşunuza gəldi. Bəli, bəli. Bu üç rəhli bayrağım, gözümün ışığı da, azadlıq yaxşında, doğal göy uşağı da, üstündəki ay ulduz, gəlir mənim xoşuma, ay üzüyə bənzəyir, ulduz onun qarşı. Mən səndən yaxşı deyərəm. Dələn görək. Yaman sevirəm, babamı yaman, ayrılmaram mən. Ondan bircə an. Saxla, siz dediyiniz şeylər heç mənim xoşuma gəlmədi. Bax, şeyri belə deyərlər. Mələmi çox sevirəm, dəyəmirəm xatirinə. O mənə söhbət açır, vurdu müqiddərinə. Dilimdən ağırlasan vətən səhətlərinə. Balacaların baxçada bir günü, bax beləcə şən və əyləncəli keçdi. Sujetimizi izlədik və dərhal qayıtdıq studiyamıza. Gördüyünüz kimi, Amina qızımız da artıq geyimini geyindi, növbəti rəqsinə hazırlaşdı və geri döndü studiyamıza. Mən indi istəyirəm ki, Yevlaqa çoxlu salamlar göndərək, çünki bizi Yevlaqdan da izləyən çox sayılı dostlarımız var. Salamlar göndəririk Yevlaqa. Əziz dostlarımız, hər birinizi salamlayırıq. Və Amina, istəyirəm sənə bir şeir soruşum. Dedin ki, şeir söyləyəcəksən.
Buyur, mikrofonu götür, şiirini söyle. Adı Zimnye Utra, yazan Aleksandr Sergeyevich Puşkin. Aha. Морозы, солнце, день чудесный, еще ты дремлешь, друг прелестный. Пора, красавица, проснись, открой замкнутые негой взоры, навстречу северной аврору, звездой севера явись. Вечер, ты помнишь, вьюгу злилась, на мутном небе мгла носилась, луна, как бледное пятно, сквозь туча мрачная желтела, и ты печальная сидела. Aferin, aferin. Alkışlayırız. Kim daha şiir söylemek istiyor? Sen buyur, götür mikrofonu. Nermin kızımız şiir söylemek istiyor. Hangi şiir söyleyeceksin? Onu okudun, onu söyledin. Sen başka şiir bilmirsen. Biz Ayşe kızımız nece? Şiirini söylemek istiyorsan Ayşe. Hangi şiir öğrenmiştin sen? Gece yaz günleri, iri nasız günleri, bağda əriz qarları, dağda əriz qarları, çaylar daşıb sel olsun, taxıllar tətər olsun, ağaçlar açsın, çiçək yapağı rəçək rəçək. Aferin, aferin. Bizim bir oyunumuz var uşaqlar. Deməli, mən danışdım sujet gedərkən və mələk qızımız anlatmaq istəyir bu oyunu, hə? Deməli, uşaqlar, biz mələklə, bura gəl mələk, əyəni sürətdə başa salın. Siz elə orada oturacaqsınız, biz isə nə eləyəcəyik? Mələk qızımız daha doğrusu nə eləyəcək? Sizə buradakı şəkilləri anlatmağa çalışacaq. Gəl bura mələk. Burada şəkillərimiz var və o sizə anlatacaq bu şəkilləri. Siz baxmayacaqsınız. Baxaq, kim tapa biləcək? Onun hərəkətlərinə görə siz tapmağa çalışmalısınız ki, bu şəkil nə şəkildir? Yaxşı, bildin hansı şəkildir? Baxın, nə ola bilər? Daha dəqiq anlatma. Kəpənək. Aferin, aferin dostumuz. 5 xal sənindir. Bax bu. Növbəti şəklimizi anlatmağa çalışacaq indi mələk. Mələk, dəqiq anlat. Necə? Demək olmaz, demək olmaz. Yox, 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 yox. Hərəkətlərlə anlatmalısın. Yox, o necə hərəkət edir? Gəzir, necə gəzir? Hə, anlat. Hə, baxın, dəqiq şəkildə anlat. Məsələn. Mikrofonu. Robot. Bax, bunda mən sənə kömək elədim. Daha eləməyəcəm. Yaxşı, 10 xal Aminadadır. Ayşə və Nərmin, siz nə edəmirsiniz, tapa bilmirsiniz? Bax, Amina qalib gələcək. Aha. Dəqiq, dəqiq anlat. Belə anlamayacaqlar. Nədir o? Göbələk. Aferin, aferin. Baxın, dostlar, göbələk idi. Uşaqlara da göstərək, hə? Bax, göbələk idi. Öncəki şəklimiz robot deyə anlattıq. Bax, bu şəkil idi. İlk şəklimiz də kəfənək idi. Deməli, Aminanın 10 xalı var, Ayşənin 5 xalı var, hə? Gəl, növbəti şəkli anladırıq. Bəh, bəh, bəh. Necədir? Anlatmağa çalış, vaxtın gedir. O boyda olur. Yox, dəqiq anlat. Hə, bax uşaqlara, anlatmağa çalış. Şey. Mələk, məncə sən doğru şəkildə anlada bilmədim. Baxın uşaqlar, nə ola bilər? Qarpız. Aferin, aferin. Ayşə görmürdü mənim əlimdə şəkildi. Görüb deyilsin, hə? Məncə də görürdün Ayşə. Yox, yaxşı, 10 xal da sənin olsun. Gəl bura. Aha, indi bunu necə başa salacaqsan? Kompüter. Aferin, aferin. Necə anladın Amina? Dörd bucaq elədi, hə? Elə, aferin. Sən də 15 xal, Ayşə də 10 xal, hə? Monitordan görmür dostlarımı. Bunu məncə anlatmaq asandır. Mənim əlimdə gördün sən, düzdür. Mən də deyirəm, bir belə eləməklə, necə tapdı? Yaxşı, sənin də xal verir, 5 xal sənin olsun. Dostum, mən harada dayanım ki, uşaqlar görməsin mənim. Gəl burada dayanım. Hə? Gəl bura. Bir belə eləsəkdən xortumu, məncə tapacaqlar. Düzdür, şəkli gördü, artıq qızımız dedi. Get, get anlat. Mən buradan tərpənə bilmirəm, çünki uşaqlar görürlər, baxırlar. Anlada bildim mən. Şey. Yox, yox, yox. Balıq. Balıq, aferin. 20 xal Aminada, 10 xal Ayşədə. 5 xal da Nərmində. Gəl bura.
növbəti şəklimiz var. Bunun girişini eləsə tapacaq. Hə, anlat. Yox, yox, girişini. Necə yeriyir o? Dəniz qızı. Yox, yox. Dəqiq yeriməyin göstər, necə yeriyir? Yox, yox. Amino, nə fikirləşsən, nə ola bilər? At. Yox, at? Yox. Sən Nərmin? Yoxdur bir fikrin? Deyək, bu dəfə heç kəs tapmadı. Baxın, uşaqlar, bu şəkli anlatmağa çalışırdı. Ördək şəklini. Gəl bura, gəl. Növbəti şəklimizi anladaq. Bəh, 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 laf ürəyimiz istədi, hə? Nə olsa yeyərdik. Yeməliydi, bəli, bəli. Hə, anlat. Dozdum, o boyda yox. O biraz inandırıcı olmadı. Hə. Hə, anlat, anlat, vaxt gedir. O nədir? Hələ yox. Diyo, doğru anlat. Gəl bura. Dondurma. Aferin, aferin. Amina düz tapdı. Neçə xalın var Amina? 25? 25, 15. Hə? Amina hələ ki qabağdadır. Artıq bir şəklimiz qalıb. Hə, bunu anlatmaq asandı, hə? Hə, anlat baxaq. Necə anlatacaqsan? Səs yox, səs yox. Səs çıxarmaq olmaz. Məncə, biraz daha dəqiq, daha dəqiq. Pişik, aferin, aferin. Tamamilə doğrudur. Baxın, dostlar, bu şəkli anlatmağa çalışırdı qızımız. Və doğru da mən anlamazdım ama. Həqiqətən də baxaraq anlamazdım. Necə anladısa Ayşə anladı. Aferin, aferin. Buyur, əyləş. Qalibimiz kimdir? Hə, kimdir? Aminadır. Sən deyilsən, Aminadır. Biz onu təbrik edirik, alqışlayırıq. Alqışlamaq lazımdır qalibimizi. Aferin, Amina. Sən 25 xalla qalib oldun. İndi bunun müqabilində düzdür. Biz sənə nəsə verməliyik, hə? Amma biz səndən rəqs istəyirik. Elə bilərsən, gözəl bir ispan rəqs istəyirik səndən. Buyur, səhnə sənindir.
Afərin, alqışlayırıq səni. Çox sağ ol, çox gözəl rəqs etdin, çox bəyəndim dostum. Buyur, əyləş, biraz istirahat elə, daha sonra sənin suallarım olacaq. Kim belə rəqs eləyə bilər? Hə? Eləyə bilərsən? Yox, Mələk, sən necə eləyə bilərsən belə rəqs? Yox, Azərbaycan rəqsini kim eləyə bilir? Azərbaycan milli rəqslərimizdən kim eləyə bilir? Sən eləyə bilirsən, Mələk? Yox, rəqs eləməyi bacarmırsınız, hə? Baxın, görsün Amina necə gözəl rəqs elədi. Heç həvəslənmirsiniz ki, rəqsə siz də gedəsiniz. Məni atam rəqsə qoymaq istəyirdi. Hə. Amma sonra mamam mənə dedi ki, bəlkə sənə rəssamlığa qoyub. Mən də dedim ki, hə. Ana daşındırdı atanı fikrindən ki, sən rəssamlığa get, hə? Rəssamlığa da həvəsin, Mələk? Hə? Yoxsa başqa nəyəsə həvəsin var, hə? Rəssamlığa həvəsin var. Nəyə gülürsən, ay Nərmin? Hə, nəyə gülürsən? Sən rəqs eləməyi xoşlamırsan, sən nə xoşlayırsan? Hə? Ancaq oynamağı xoşlayar Nərmin, hə? Hələ ki, balacadır. Uşaqlar, indi növbəti bir sujetimiz olacaq. Gəlin o sujetə birgə baxaq və qayıdaq studiyamıza. Bu sujetimiz Gəncədə yerləşən kitab muzeyində çəkilib və orada mini kitablar haqqında danışılacaq. Məncə, sizin üçün də maraqlı olar. Orada uşaqlar üçün də mini kitablar var. Buyurun, sujetimizi izləyin. Miniatür Kitab Muzeyinin Gəncə filialı may ayında fəaliyyətə başlayıb. Burada 15 vitrində 29 ölkədə nəşr olunan 1045 nüsxə mini kitab nümayiş olunur. Vitrinlərdə türk, ingilis, alman, ərəb, gürcü və digər dillərdə müxtəlif mövzuları əhatə edən kitablar görmək mümkündür. Say çoxluğuna görə bu sıralamanın üst pilləsində rus dilində olan kitablar yer alır. Onlar 3 vitrində sərgilənir. Azərbaycanın klasik ədəbiyyatını, elm və incəsənətini işıqlandıran miniatür kitablar da muzeydə az deyil. Burada ümumilli lider Heydər Əliyevin həyat və siyasi fəaliyyətini əks etdirən kitablar da diqqəti cəlb edir. Eksponatlar sırasında dünya ədəbiyyatının nadir incilərini özündə əks etdirən, o cümlədən rəngli illüstrasiyalı mini uşaq kitabları da var. Miniatür Kitab Muzeyinin Gəncə filialında olan ən qədim eksponat isə 15-ci vitrində yer alan 1672-ci ildə Səudiyyə Ərəbistanında çap olunan Qurani Kərim kitabıdır. Qeyd edək ki, gün ərzində mini kitabları görmək üçün muzeyə gələn ziyarətçilərin sayı 20-30 nəfər arasında dəyişir. Sujetimizi izlədik, qayıtıq studiyamıza və biz istəyirik ki, dostlarımızla birgə Gəncəyə çoxlu salamlar göndərək. Bu sujetimiz məhz Gəncədə hazırlanmışdı, oradan da bizi çoxsaylı dostlarımız izləyir. Uşaqlar, tapmaca demək istəyir Ayşə. Tapmaca söyləsin, biz tapaq. Hə? Buyur Ayşə, tapmacanı söylə. 3 yağı, 3 cənnət vardı. 3 vurub dağıtı, 3 yığıb tətirir. Nədə açması? Hə, Mələk? Sən bilərsən, nədə açması? Bilmirsən? Ayşə, söylə özüm, mən də bilmirəm. Fəsillər. Fəsillər, hə. Mən də bir tapmaca deyim, siz tapın, hə? Bir damım var, tək dirəkli. Nədə açması? Az öncə şəkilləri göstərərkən, orada onun şəkli vardı. Bir damım var, tək dirəkli. Nə ola bilər sizcə? Göbələk. Afərin, Amina düz tapdı, afərin. Rus bölməsində oxumasına baxmayaraq, görürsünüz, açmasını tapmacanı doğru tapdı. Nağaraçı nağara çalır, nə nağarası var, nə çubuğu. Nədə açması? Daha dəqiq. Nağaraçı nağara çalır, nə nağarası var, nə də çubuğu. Bu necə nağaraçıdır? Kim bilir açmasını? Mikrofona deyək. Çubuq. Yox, doğru deyil. Deyim, ağac dələn. Ağac dələn, bəli. Bundan sonra bax, bu tapmacaları da yadınızda saxlayın. Yaxşı, uşaqlar, indi Mələyin şeiri var. Mələk şeir söyləmək istəyir bizim üçün. Gəlin, onu da dinləyək. Qovdu bayırda tufan, oğulladı yer boran, döyüldü pəncərə bərk, açdı qapını külək, yeləndi çırçıraqlar, doldu evə soyuq qar, aha, aha,
deyəsən, şaxta babadır gələn, samsaqqalı tamamaq, əlində zorba çomaq, girdi evə bir qoca, boyu çinardan uca, yapıncısı buz kimi, pallayır ulduz kimi, qotası qarpucumu, uşaqlar görəcək bunu. Həmən dövrəyə aldılar, tutdular ətəyindən, şaxta baba, şaxta can, hardasan bu vaxta can. Aferin, aferin. Alqışlar. Şaxta baba üçün darıxdın. Yenicə yola saldıq Şaxta babanı, hə? Artıq mələk deyirsən, darıxıb Şaxta baba üçün. Dostlar, çox sağ olun. Bugün də gəldiniz. Minnətdarım sizə. Sizinlə maraqlı vaxt keçirdik. Əminanın da gözəl rəqslərini izlədik. Yəqin ki, siz ekran qarşısında rəqs etdiniz. Çox sağ olun, dostlar. Minnətdarım hər birinizə. Gəldiyinizə görə, iştirak etdiyinizə görə. Darıxmadınız ki, mələk? Hə? Mədinə darıxmadın? Aha, uşaqlar, ümid edirik, siz də darıxmadınız, özünüzə yaxşı baxın deyib gedirik biz gələn həftə yenidən görüşünüzə gəlmək ümidi ilə. Hələlik, sağ olun.